Ya Allah, əziz dostlar, hər birinizi salamlayırıq. Bu gün Biləcəri qəsəbəsində abidənin dairəsinə yaxın 202, 92, 91, 83 nömrəli marşrutlara yaxın, məktəblərə, bağçalara 284, 299 bütün bağça, iaşə obyektlərinin hamısına olduqca 2-3 dəqiqəlik məsafədə sot yarımın içində 4 otaqlı evimiz satışa çıxarılıb. Çox gözəl bir yerdədir, əziz dostlar. Burada qeyd edim ki, çöl ayaq yolu üçün də nəzərdə tutulub. Buranı qəşəng evin ön tərəfidir. Apşivka ilə yığmaq olar, əziz dostlar. Burada hamam sanuzel çöldədir. Keçək, sizə göstərim. Burada belə bir hamam sanuzeli var, əziz dostlar, gördüyünüz kimi. Burada belə kladovkadır, yəni banka balon yığmaq üçün nəzərdə tutulub. Daxil olaq evimizə, əziz dostlar. Gördüyünüz kimi belə bir dəhlizi var. Solda belə bir yataq otağı var. Evimizin istilik sistemi kombidir. Burada isə belə bir mətbəxi var. Keçək, qonaq otağını göstərim sizə. Daxil oluruq evimizin qonaq otağına. Gördüyünüz kimi geniş və səliqəlidir. Tam təmirli bir evdir, əziz dostlar. Pəncərələrinin qarşısı açıqdır. Çox belə havalı yerdir. Bura isə bir yataq otağıdır. Yəni 3 yataq otağı, bir qonaq otağından ibarətdir evimiz. Keçək, növbəti otağı sizə təqdim eləyim. Daxil oluruq növbəti yataq otağımıza. Gördüyünüz kimi burada da belə bir uşaq üçün nəzərdə tutulub detski otağıdır, əziz dostlar. Deməli, əziz dostlar, bu evimizin start qiyməti 105 min manatdır. İnşallah real alıcıya ev sahibi tərəfindən endirim olunacaq. Kimə maraqlı olsa, bizimlə əlaqə saxlayıb gəlib evə yaxından baxa bilər. Allah evi olmayanlara ev qismət eləsin. Çox gözəl, möhtəşəm bir ərazidə yerləşir. Yəni burada bütün iaşə obyektlərə, məktəb, bağça, ticarət mərkəzlərinin hamısına yaxındır.